Əslində qalsa, mən əminəm ki, Ermənistanın burada çox gizli və hiləgər bir planları var. Və söhbət nədən gedir? Mənim aləmdə Ermənistana bu sazişdə iki məsələ lazımdır. Birincisi, onların ərazi bütövlüyünü tanımaq. 29.800 kvadrat kilometr Ermənistanın ərazisi olmalıdır. Onlar istəyirlər ki, biz də ötəlik götürək və bu fiks olunsun. Və ikinci ən vacib amil. Onlar istəyirlər ki, sülh sazişinin qarantları olsun. Aparıcı qərb ölkələri də ona imza atsınlar. Bu çox incə məsələdir, vacib məsələdir. Söhbət ondan gedir ki, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Və Rusiyanın çoxlu sayda həbs sahədə müqavilələri var. Rusiyanın Ermənistanda hərbi bazaları var. Ona görə də Ermənistan bugün birbaşa Fransayla və ABŞ-la təhlükəsizlik məsələlərindən bağlı hansısa bir saziş imzalaya bilmir. Bunun kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sənədlərində də müəyyən qadağalar var. Amma Azərbaycanla sülh sazişi adından bunu bəhanə gətirərək və həmin ölkələri, ABŞ-ı da, Fransanı da bu sənədə, bu sülh sazişinə qarant kimi imza atmağa nail olsalar, deməli, ilk dəfə olaraq Ermənistan birbaşa həm ABŞ-dan, həm Fransada öz ərazi bütövlüyü, təhlükəsizlik məsələlərindən bağlı zəmanət statusunu qazana biləcək. Bu nə deməkdir? Təbii ki, sual oluna bilər, o bizə də aiddir. Onlar bütövlükdə müqaviləyə imza atacaqlar, əgər qarant kimi iştirak eləsələr. Amma biz çox gözəl görürük və başa düşürük ki, Azərbaycana münasibət necədir, Ermənistana münasibət necədir. Azərbaycanın abidələri, yüzlərin abidələr işğal olunmuş ərazidə dağılmışdı, qərb bir söz demirdi. İndi isə tələb edir ki, bizi buraxın, gedək Qarabağda baxaq erməni abidələrinə nəsə ziyan dəyib yoxsa yox. Azərbaycan qaçqınları, 1 milyon adam öz doğma yurtbalarından dərgin oldular. Onlar haqqında heç kim yada da salmaq istəmir. Amma deyirlər, Qarabağ erməniləri üçün şərait yaradın, geri qayıtsınlar. Və mən əminəm ki, bu sazişdə aparıcı qərb ölkələri, erməniparast ölkələri, ABŞ kimi, Fransa kimi bu sazişə imza atsınlar və qarant dursalar, onda ərazi bütövlüyü məsələsində də onların Azərbaycana və Ermənistana münasibəti tamamilə fərqli olacaq. Bizim ərazi bütövlüyümüzə necə onlar 30 ildir önəm vermirdilər, bu da davam edəcək, ancaq Ermənistana çox ciddi yardımlar etməyə başlayacaqlar. Hətta ola bilsin, bu müqaviləni əsas gətirib, öz qarant rolunu əsas gətirib, Ermənistana silahların verilməsi də başlaya bilər aparıcı qərb ölkələrindən. ABŞ Kongresində erməni lobisi at oynadır, Fransa senatı demək olar ki, erməni lobisinin əlindədir. Ona görə də belə ölkələri bu sazişə dəvət eləmək, ona qarant durmaq, təşrif etmək bu Ermənistanın ən vacib istəyidir və o istəyir üçün buna nail olsun. Buna nail olsa, demək olar ki, artıq Azərbaycanla hansısa bir sülh qurmaq prosesi onlar üçün heç maraqlı da olmayacaq. Onlar yenə də Zəngəzur dəhlizindən bağlı razılığa gəlməyəcəklər. Onlar öz cəmiyyətlərinin yenə də islamofobiya, türkofobiya, Azərbaycana qarşı ərazi iddialarla deməli tərbiyələndirəcəklər, onları formalaşdıracaqlar. Ona görə ki, hesab eləyəcəklər ki, onların arxasında artıq ABŞ və Fransa durur.